dünənki hadisəni də Rüfət bəylə burada müzakirə edəcəyik. Dünən nə baş verib? Çünki bu, həqiqətən də utanç verici bir hadisə baş verib. Deyil, ölkəmiz adına, həm də hükmazlı olanlar adına, hər kəs adına utanç verici. 4 nəfər adam dünyasında. 5, ümumi 5. Ümumi 5 hardandır? Deməli, 3 polis əməkdaşı, 1 qonşu, bir də ki, o axtarışda olan şəxs, ümumi 5 nəfər. Röşən Abdullayev özü ölüb. Bəli. Çünki dünən onun ölümü ilə bağlı... Zərərsizləşdirilib qeyd olunubdur bəzi mənbələrdə. Zərərsizləşdirilib qeyd olunubdur. Və məhv edilib. Mən bəzi informasiyalara baxdım, məhv edilib, zərərsizləşdirilib. Bir hüquqşünas kimi, hüquq müdafiəçisi yox. İstəyirəm ki, sən də bir müstəntiq olsun, deyəm. Bir hüquqşünas kimi. İstintaqçı kimi bu məsələ öz günahsızlar. Qarbay, əlbəttə ilk növbədə hadisə nəticəsində dünyasını dəyişən şəxslərə, polis əməkdaşlarının yaxınlarına başsağlığı verirəm. Baciyədir, Allah rəhmət eləsin. İşin detalları mənim üçün çox qaranlıqdır. Bu baxımdan qəti bir mühakimə yürütməkdə çətin çəkəcəm. Bu hadisə, bəli, hadisə ilə bağlı müəyyən təbii ki, fikirlərim var. Rəsmi məlumat budur ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə yaydığı məlumatda göstərilir ki, axtarışda olan şəxs uzun illər Türkiyədə yaşamış, sonra Bakıya gəlmiş, dələduzluqla və digər cinayətlər üzrə məhkum olunmuş Rövşən soyadı Abdullayev. Bəli, yaşadığı ünvanda olması ilə bağlı məlumat daxil olub və Xəzər rayon polis idarəsinin əməkdaşları kapitan Ütbəli və iki deməli serjant onların evinə gediblər. Nəticə itibari ilə şəxs Rövşən adlı şəxs səhər 7-də Rövşən adlı şəxs evdəki o silahdan istifadə edib polisləri qətlə getirib və rəsmi məlumat budur ki, ailə üzvlərini irəliyə verib və bəli, yəni ki, anasını qabağa verib, silahı qoyub anasının çiyninin üstünə. Bəli. Və bundan da ehtiyat edən polis əməkdaşları əllərində olan silahı yerə qoyublar, ondan istifadə edərək. Bəli, rəsmi məlumat budur. Mənim üçün maraqlı gələn və qəribə gələn budur ki, axtarışda olan şəxs ümumiyyətlə ölkənizə daxil olub. Ölkədə necə çıxsa elə də daxil olub. İndi bununla bağlı görək rəsmi məlumat nədə ibarət olacaq? Bu çox ciddi sualdır. Bu barədə məlumat yalnız o evdə olanda polisə, güc strukturlarına, cinayət təqibini həyata keçirən orqanlara məlumat daxil olubsa, bu əlbəttə çox ciddi araşdırmalı məsələdir. Yəni, bu çox rahat formada dediyimiz kimi cinayət törədib, ölkəyəni tərk eləyib və eyni zamanda axtarışda olaraq yenidən qayıdıbdır dala. Və ayrı-ayrı platformalarda, mərkəzində... Niyə qədər bu şey var mı, yox mu? Bu da bəllidir. Bizə ona görə... Mərkəzə şər atırır. Adam axtarışda da olubdur. İşlə bağlı... Bircə bəyanata baxdıqsa, cəmi 2 cümlədən ibarət, 2 yoxsa 3 cümlədən ibarət açıqlamadır. Hətta ölən o mülkü şəxsin kimliyi barədə bizə məlumat bəlli deyil. Bəzi informasiyalarda oxudum ki, qonşudur o kimdirsə. Bizə yalnız bir axtarışda olan şəxs, Rövşən və bir də hadisə zamanı həyatını itirmiş, qətlə yetirilmiş 3 polis əməkdaşının kimi var. Onun adı Mahir, şəkil paylaşılıbdır. Rastıma çıxmayıb mənim. Mahir adında deməli, bir oğlandır, şəkil də... Yəni, onun barəsində sadəcə mən oxudum ki... Adı var, rəssalam. Adı var. Bəzi bir-iki informasiyada rastıma çıxdı ki, bu qonşudur. Bilmirəm, nə dərəcədə bu həqiqətdir, yoxsa yox. Mən onu deyə bilərəm ki, bu hadisə nəticəsində çox ciddi surətdə İstintaq eyni zamanda rayon polis şöbəsi, kompetent strukturlar, Daxili İşlər Nazirliyinin daxilindəki olan idarə və şöbələrin rəhbərləri çox ciddi surətdə məsuliyyət daşıyırlar. Hər halda Nazirliyin rəhbəri bundan bağlı hansısa bir ölçü götürəcəyinə ümid eləyək. Çünki bilirsiniz necədir, 3 polis əməkdaşı, 1 axtarışda olan şəxs, 1 də demək, mülkü şəxsin ölməsi, qətlə yetirilməsi və s. bu çox ağır bir məsələdir və faciədir. Və görünən budur ki, eyni zamanda cinayətkarın ölkənin rahat formada tərk eləməsi və geri dönməsi də bir də adiyyəti struktur bölmələrin
Hər halda yüngül desək, səriştəsizliyi və yaxud deməli, bacaraqsızlığı və yaxud şərait yaratması, bunlar hamısı suallardır. Bilmək olmaz bu şəxs kimlərlə əlbir olub, ümumiyyətlə kimlərin dəstəyi və himayəsi ilə ölkəni tərk eləyib, eyni zamanda qayıdıbdır. Quru sənədlərlə bağlıdır ki, deyim ki, quru bu adam yalnız və yalnız hava limanından istifadə eləyibdir. Mən bəzi məlumatlar, sizin diqqətinizə xatırlayın, mənim özümün şəxsi əldə etdiyim məlumatlar. Bu məlumatlar heç bir şeydə getmir. Bəziləri gedir, amma bəziləri getmir. Deməli, adını tam dəqiqləşdirə bilmədim. Əmlak komitəsində Rüstəm Şahbazovdan əvvəl dünyasız dəyişmiş bir malum olubdur. Bəli. İndi adını dəqiqləşdirəməmişim, onu dəqiqləşdirəcəm. Deməli, bu Rövşən Abdullayev ilə onun qardaşı dost olublar, münasibətləri olub. Rövşən Abdullayev həm Sumqayıt ərazisində, həm Abşeron ərazisində, həm də əsasən Şuvalanda torpaq işinə baxan bəzi adamları belə oruç demişə kırış alıq eləyir. Onların əlinə torpaqları onlar satırmışlar. Rövkən də həmin torpaqları bu əmlak komitəsində olan adamın qardaşı ilə sənətləşdirilmiş. Nə baş verir? Milyon yarım dələduzlu faktir ki, deyirlər ki, bu milyon yarım bunun haqqında məlumat yarı ki, ulaşdıqlar dələduzluq yolu ilə vətəndaşlara. Və o vətəndaşlar şikayət ediblər Xəzərdərin polis idarəsinə. Həmin milyon yarım pul verilibdir əmlak komitəsindəki adama, qardaşının əlinə. Sənətlər düzəlməmişdən bu adam dünyasını dəyişir. Mənim əldə etdiyim məlumat bunlar. Dünyasını dəyişib, bunların arasında bir qardaşla Rövşən Abdullayev və qarşı tərəf arasında bir tartışma olub, pulla bağlı, küllü miqdarda puldur, ortada sənətləşməlidir. Ondan sonra Rüstəm Şahbazov həmin vəsiyə gətiriblər. Və o ölənin qardaşı da Rüstəm Şahbazovun qardaşı ilə dost olduğuna görə aparır Rövşən Abdullayevi Rüstəm Şahbazovun qardaşı ilə tanış edir. Ondan sonra özü ortadan çəkilib, qardaş ölür, pullar ortada yoxdur. Və bu tərəf, qarşı tərəf ikinci dəfə deyəsən Rüstəm Şahbazovun qardaşına pul ödəyib həmin torpaqlarla bağlı. O sənədlər düzəlməyəndə nəsə burada bu çatlaşma düşüb, pulu geri alıb bilmirlər. Mübahisə düşübdür. Yəni, burada həm də bir torpaq biznesinə qeyri-qanunu təşkilə fəaliyyət göstərən bir çətə var bu Rövşən Abdullayev işində. Ondan sonra Rövşən Abdullayev həbs olunur, özü düzdür, iynə də vurmur, yəni eroin, meroin belə şeylər qəbul edir, amma dostlarının da dediyinə görə, yaxın adamların dediyinə görə özü aşırı dərəcədə güclü narkoman olmur, amma nəşə təkəm olubdur, təkilmiş. Və əldə etdiyim məlumatlardan demək bir şey deyəcəm, Rüfət bəy. Deməli, bu Türkiyədən qayıdandan sonra deyilənlərə görə, mən bu deyilənlərə görə deyiləm. Türkiyədən qayıdandan sonra məhəllələrində bir bariqa olub. O həmin bariqanı bu döyüb deyilənlərə görə. Və bu da polis əməkdaşlarının xoşuna gəlməyibdir. Görünür o əməkdaşlardan hansınırsa həmin bariqanın əlaqəsi olubdur. Və bunu çağırıblar bir həftə bundan qabaq, dünənki artıdan bir həftə qabaq, bunu çağırıblar söhbətə. Polis əməkdaşları ilə Rövşən Abdullayev arasında bir söhbət olubdur. Daha əvvəl. Daha əvvəl, bir həftə əvvəl. Və görünür anlaşılmayıb nəsə, anlaşa bilməyiblər ki, ondan sonra bu hadisə baş verir. Mən təxminə eşitdim bunları. Anladım. Biz indi əlbəttə istintaqın nəticəsini gözləyək. Məhkəmə təbii ki, olacaqsa, əgər bu işlə bağlı məsuliyyətə cəlb olunan digər şəxslərin dairəsi müəyyən olunacaqsa, bunun məhkəmə perspektivi var, şübhəsiz. Mənə görə burada dediyimiz kimi, bəzi vəzifəli şəxslər, söhbət əlbəttə ki, daxili işlər orqanından gedir, onların istefası və yaxud barələrində tədbir görülməsi artıq günün tələbidir. Yəni, belə bir hadisənin fonunda ola bilməz ki, demək, istər rayon səviyyəsində, istər mərkəzi səviyyədə səriştəsizlik, qabiliyyəsizlik, bacarıqsızlıq, işin öhdəsindən gəlməmək kimi hallar olması. İndi buna zamanla biz əlbəttə qiymət verəcəyik. Əlləlik dediyim ki, mən qəti danışa bilmirəm. Bütövlükdə isə faciədir. 5 nəfər dünyasını dəyişib. Onda belə bir sual verim, Rüfət bəy. Siz əməliyyatlarda iştirak edibsiniz? Xeyr. Eləmişsiniz, eləmişsiniz? Yox, xeyr. Məsələn, tutam ki, Rövşən Abdullayev axtarışda olan adam. O məsələnin başqa bir tərəfidir. Bu necə çıxıb ölkədən, necə ölkəyə qayıdıb? Bəli. Əgər həqiqətən də bu adamın, o adamlarla deyilən kimi əlaqəsi olubsa, Rüstəm Şahbazovun qardaşı ilə, yəni yüksək vəsəl şəxsin qardaşı ilə əlaqəsi olubsa, təbii ki, hansısa bir yolla bu ölkəni tərk edə bilib.
Və yaxud da buna stop qoymur və yaxud da axtarışda olubsa da bunu məsələn ümumi şeyə buraxmırlar da sistemə buraxmırlar. Belə deyir, mən bilmirəm, o sizdən necə yerdə axtarışa verilmir. Bu ölkəyə qayıtdı və polisə məlumat daxil oldu ki, bu adam evindədir. Polis nə eləməlidir? Görünən budur ki, əməliyyat axtarış qrupu öz işini çox səriştəsiz təşkil edibdir. Və son dedilər, necə olmalıdır əslində? Şübhəsiz ki, burada təhlükəsiz tədbirləri mən düşüncəmə görə və əməliyyat sistemi əvvəlcədən planlı şəkildə düzgün qurulmayıb. Şübhələndə baş vermiş hadisə ilə bağlı yekun onu bildirərəm ki, istintaqın yekun nəticəsini gözləyək və bundan sonra daha detallı bizim yanaşmamız olacaq. Sadəcə ümumiləşdirirəm. Bu hadisə çox belə deyək də ağır bir son illərdə təcrübəsində rast gəlmədiyimiz bir hadisədir. 3 polis əməkdaşı həyatını itiribdir. 2 nəfər demək mülki şəxs həyatını itirib eyni bir hadisə nəticəsində və bununla bağlı məsuliyyət daşımalı olan vəzifəli şəxslər, subyektlər var. Ona dair yəqin ki, zamanla biz Daxili İşlər Nazirliyinin araşdırmalarının və onun yekunun nəticəsində məlumatlı olacaq ki, yerli və mərkəzi səviyyədə hansı səriştəsiz, qabiliyyətsiz və bacarıqsız işlər olub və ümumiyyətlə bu əməliyyat axtarış tədbirinin təşkili hansı şəraitdə belə iflasa uğrayıb ki, yəni biz axtarışda olan şəxsin evinə gedirik, onu məsuliyyətə cəlb eləyib, istintaqa təhvil vermək istəyirik, amma belə bir nəticə baş verir. Hər halda Allah rəhmət eləsin və yaxınlarına başsağlığı verirəm. Ola bilər ki, ümumiyyətlə əməliyyat keçirilməyibdir, sadəcə hansısa bir danışıq üçün mü geçsinlər orada? Vəl, vəl, hər bir şey, mən sizə bir söz deyim, mən sizə bir şey deyim açığı. Nəinki ola bilər, hər şey ola bilər. Mən biraz açıq danışacağam. Hər zaman elə həm Hürriyyət TV-də, eyni zamanda başqa media mərkəzlərində açıq danışacağam. Təkcə mənim yox, Azərbaycanda, əgər səhv deyirəmsə, siz şərh bölməsinə diqqət eləyin, bizi izləyən dinləyicilər desinlər ki, Rüfət bəy, sən səhv deyirsən, misal üçün. Azərbaycan cəmiyyəti insanlar hüquq mühafizə orqanlarına, güc strukturlarına, prokurora, polisə, məhkəməyə, hakimə, nə bilim və buna bənzər rütbə sahiblərini etimad eləmir, etibar eləmir, qorxur, açıq deyək də. Şəxsən rəsmi məlumatlara, informasiyalara bel bağlamırıq. Baxın, normalda Azərbaycan vətəndaşı, ümumiyyətlə də fərqi yoxdur, bir dövlət vətəndaşı özünün güc strukturlarına etibar eləməlidir. Həyatını, təhlükəsizliyini, mülkiyyətini, azadlığını və s. Çox incə bir mətləbə toxunursunuz da. İndi dinləyin məni lütfən. Etibar eləməlidir və ondan qorxmalı deyil. Bəli. Sivil dünyada vətəndaş hüquq qaydasının mövcud olduğu cəmiyyət və dövlət həyatında vətəndaş güc strukturlarının təmsilçilərindən qorxmur. Dediyim kimi etibar eləyir. Amma bizdə isə qorxurlar. Mən sizi əmin edirəm ki, vətəndaş rütbəli şəxsi görəndə sadəcə yolunu dəyişdirir ki, məndən uzaq olsun. Bax, bu mənada, da nə demək istədiyimi yəqin ki, siz yəqin fikrimi çatdırın. Bu mənada, bu rəsmi məlumatda olan xüsusiyyətlərin dəqiq olub olmaması, hadisənin baş vermə mexanizmi, məsuliyyət daşıyacaq şəxslərin dairəsi, cinayətin obyektiv cəhəti, subyektiv cəhəti və s. Bax, bunları mən şərhləməkdə çətinlik çəkirəm. Çünki əlimdə nə bir geniş bir hüquqi tablo var, nə bir deməli, rəsmi informasiyadan başqa bir... Rəsmi informasiyada yarımçı. İki cümləli informasiyadır. Məsələn, onda qarşı oğlan əgər ölürsə, onu kim öldürür? Bizə bəli, adi məsələdir ki, cəlb olunan yeni əməliyyat qrupu... Hər halda bu deməli rəsmi informasiyanın davamı olaraq budur ki, cəlb olunan yeni əməliyyat qrupu zərərsizləşdiribdir. Nəticə budur ki, 5 nəfər həyatını itirib. Bax bu artıq faktdır. Bu faktdır. Bu hadisəni, bu faktı doğuran hallar, dediyim kimi, dinamika, mexanizm, baş vermənin səbəbi, motiv mənə tam bəlli deyil. Və mən durum deyim ki, Rüfət Səfərov olaraq rəsmi informasiyalara tam bel bağlayıram. Bu düzgün olmaz, çünki mənim Azərbaycanda hüquq mühafizə orqanlarının, istər polis olsun, istər prokurorluq, istər xüsusi xidmət, istər ümumiyyətlə eyni zamanda məhkəmə hakimiyyəti olsun, mənim bir hüquq müdafiəsi kimi bunların iş üslubuna və fəaliyyətində etibarım yoxdur. Və bu da elə belə əmələ gəlməyibdir.
kimin etibarı varsa şərh bölməsində yenə deyirəm əsaslandırsın və desin ki, Rüfət, hüquq fəali olaraq səhv düşünürsən. Bu səbəblərə görə əslində bu adını seçdiyin bu dairəyə, hüquq dairəsinə sənin etibarın olmalıdır. Bir hal yox, iki hal yox, onlarla, yüzlərlə, hətta biraz daha bir rəy edə bilərəm, minlərlə mən hal göstərə bilərəm ki, Azərbaycanda hüquq sisteminə mənim etibarımın olmamasını əsaslandırsın. Da mən burada gəlib ələkməmişəm ki, burada saatdan sizin vaxtınızı alım. Təkcə bir fakt, gəlin bugün, bax buradan çıxaq, Koroğlu metro stansiyasının ətrafında əhalinin sıx hərəkət elədiyi məkanlardan biridir. Bir sorğu aparaq da, görək hüquq mühafizə orqanlarına, bu vətəndaşların münasibəti necədir? Və mən çox təəssüflə, çox narahatçılıqla deyirəm ki, xüsusilə də son dövrlər ərzində polis vətəndaş arasındakı münasibətlər sistemi xeyri uçurum xarakterini daşıyıb artıq. Polis vətəndaş arasındakı münasibətlər olduqca uçurum xarakteri daşıyır. Bunun da səbəbləri hesab edirəm ki, vətəndaşdan daha çox hökumətin yürütdüyü hüquq siyasətində və illətdəki son 2 ildə polisin, Daxili İşlər Nazirliyinin yürütdüyü sərt siyasətdir. Mən bir məsələni ədalət nəmlə deyim ki, bir müddət polisdə, Daxili İşlər Nazirliyində, İctimaiyyətlə Əlaqələr şöbəsində, mətbuat xidmətində bir sözlə belə bir müsbət tendensiya müşahidə etdi ki, vətəndaş cəmiyyəti ilə, hüquq müdafiə təşkilatları ilə, tənqidçi çevrələrlə, işçi və sağlam şəraitdə bir diyaloq. Yəni, zorakılığın dilində yox, tutma, təcrid yox. Yəni, belə bir müəyyən bir belə deyək də, pozitiv siqnal duyurdum ki, yəni, tənqidi birbaşa eşitmək istəyirlər, artıq sosial şəbəkələrdə müəyyən bir hesabatlıq nümayiş etdirmək istəyirlər. Sanki buna bir səy göstərildi. Amma sonraki təcrübələr onu ortaya qoyur ki, çox təəssüf, Azərbaycanda bir polis dəyinəyi üzərində bəqərar olan bir rejim var. Çox təəssüf. Və bugün mən hesab edirəm ki, və bunu mən bütün məsuliyyətimlə deyirəm, hazır ki, sərt idarə etmə mövcuddursa, bütün məsuliyyətimlə danışıram mən, parlament, məhkəmələr, vergi, gömrük, prezident administrasiyası, ölkə, dövlət, dövlətin rəhbəri, birbaşa dövlətin rəhbəri borçludur polisə, polisin o zorakılığına, polisin o dubinkasına. Bunu açıq danışıram mən. Qoy mənim bu sözümə görə yenə də bir söz var, həmişə təkrarlayıram deyir, deməsəm ölərəm, desəm də öldürərlər. Bax, bu söhbətin misalında açıq deyirəm ki, bəli, bugünkü 30 illik sistem, xüsusilə borçludur əvvəlki Daxili İşlər Naziri, Ramil Yusufova və onun sələfi olan hazır ki Daxili İşlər Naziri Vilayət Eyvazova onun iş üslubuna və nazirliyin bütövlükdə yürütdüyü belə deməkdir metodlar. Bu faktdır. Əgər bugün ölkədə güc strukturlarının zorakılığı və şiddəti olmasa, mən sizi əmin edirəm ki, bu sistem bir rüb belə burada qala bilməz. Əgər bugün ölkədə, indi əvvəlki mövzudan itələnərək gəldik, bu müstəviyyə çıxdıq, amma söhbət yenə də nədir? Vətəndaş, məmur, çinovnik, güc strukturu, polis, prokuror, məhkəmə və s. münasibətlərindən danışırıq da, əgər yığıncaqlar azadlığı, sərbəst toplaşma hüququ bu ölkədə bərqərar olsa, hansı ki buna maneçilik törədən polisin şiddətidir, təbii ki polis də bunu tək başına eləmir, administrasiyadan gələn göstəriş əsasında bunu həyata keçirir. Bu mənada hesab edirəm ki, mən rəsmi informasiyalara tam bel bağlamıram. Prosesin gedişatı ola bilər, ictimai təhqiqat da ola bilər. Təbii bu istiqamətdə məlumatlar olacaqsa, elə Hürriyyət TV-də sizlə bölüşüb, müzakirəni davam etdirək. Zaten qaranlıq məqamlar çoxdur. Əməliyyat keçirəndə siz bir keçmiş prokuror kimi, müstəntiq kimi, əməliyyat keçirəndə polis, məsələn bu cür bir əməliyyat, tabi ki, zərərsizləşdirmək üçün keçirəndə, burada prokurorun sanksiyası mütləq lazım olur mu? Yaxud da məhkəmənin sanksiyası yoxsa lazım polis özü sanksiyası ve əla alıb özü burada mütləq təbii ki xüsusi mülkiyyətə daxil olub, axtarış aparır. Mütləq burada məhkəmədən qərar olmalıdır. Məhkəmə qərar olur. Ümid eləyək ki, o polis əməliyyatçılar, əməliyyat tədbirlərini təşkil edənlər müvafiq məhkəmə qərarını əldə rəhbər tutublar. Və bu baş verən nəticə fakt meydandadır. Və bu fakt da o acı reallığı ortaya qoyur ki, hesab eləyək ki, mərhum Rövşən Abdullayev, düzdür, onun barəsində qanun qüvvəyə minmiş məhkəmə hökmü yox idi. Hesab eləyək ki, şərti olaraq deyirəm də, irəli sürülən ittihamlar doğrudur. Doğru.
Yenə də görünən budur ki, əməliyyat işi çox səriştəsiz, sistemsiz, bacarıqsız aparılıb. Əməliyyat planı düzgün və peşəkarcasına qurulmayıbdır. Bəlkə çox əməliyyat keçirilir. İndi bu da bir sualdır. Yəni, İndi biz mağdur qalanlarının susqunluq göstərməsi, məlumatsızlığı əslində baxsan, o qədər suallar yaradır ki və ehtimallar yaradır ki, bəlkə də əslində bunlar bir açıqlama versə, bu qədər ehtimal yaradırmıyor. Biri siz necədir? İndi açıqlama verilir, açıqlamanın bir abzası da budur ki, tutalım ki, şəxs silahı anasının çininə qoyur və güllə atır üç nəfəri. Siz indi hüquqşünas deyilsiniz, biz indi nə bilim, müəyyən qədər bir istintaq təcrübəmiz olubdur. Bəli. Yəni, bu fikirləri nə dərəcədə ciddiyə almaq olar, yoxsa yox? Yenə deyirəm, sadəcə olaraq zaman-zaman bu və ya digər səbəblərdən rəsmi yanaşmalara, mətnlərə, bu tipli hadisələrin fonunda elan olunan bəyanatlara bizim inamımız o qədər sarsılıbdır ki, mən bununla bağlı bir fikir söyləməkdə çətinlik çəkirəm, amma rəsmi versiyalara da tam bel bağlamıram. Qısaca, o rəsmi məlumat da dediyimiz kimi 200 informasiyadan ibarətdir. Nəticə budur ki, gəlin bunu artıq dəqiqləşdirək, nəticə budur ki, 5 belə deyək də, faciədir, 5 Azərbaycan vətəndaşı dünyasını dəyişib, qanlı hadisədir. Buna görə məsuliyyət daşımalı olan şəxslər və yaxud vəzifəli şəxslər kimlərdir? Bu olmalıdır yoxsa yox sizcə? Mütləq olmalıdır. İndi biz bunu görək. İndi ümumiyyətlə bu əməliyyat axtarış planını kim təsdiq eləyibdir? Təbii indi burada rayon polis idarəsinin rəisi ola bilər, ya bilmirəm istintaq idarəsi, ya mərkəzi icra hakimiyyətində, daxili işlər nazirliyində bu müzakirə olunubsa o müəyyən olunsun ki, bu səriştəsiz əməliyyat planını hazırlayan şəxsin kimliyi bəlli olsun. Vəzifəli şəxslər, Xəzər rayon polis idarəsinin rəisi. Belə bir qanlı hadisədən sonra mütləq bu əməliyyatın onun xəbəri olmalıydı. Onun vəzifədə qalması sual altına düşür. Burada dediyimiz kimi təkcə səriştəsizlik yox. Ola bilər ki, daha da ağır ifadələr seçilsin, amma mən hələ tələsmirəm. Digərdə dediyimiz kimi o səlahiyyətli kompetent dairələr var. İndi baxaq görək, indi Daxili İşlər Nazirliyinin daxilində ayrıca bununla bağlı da bir şübhəsiz ki, bir araşdırma. Tamam, qardaşımız yazır ki, bunlar hamısı bir fərziyyədir, yaxşı olardı ki, kimsə o evdəkilərdən nə səbəb məlumat verər. İndi bir dəqiqə, yox, qardaşımıza mən də cavab verirəm ki, o evdəkilər bir dəqiqə. Belə bir hadisənin fonunda o ailə üzvlərinin hər biri mütləqdir ki, təcrid olunublar. Şübhəsiz ki, bu qanuna ziddir. Çünki alternativ informasiya axını olmasın. Biz ictimai qaydada təhqiqatda maraqlı olan şəxslər, istər media olaraq, istər hüquq müdafiə təşkilatları olaraq, o insanlara çata bilməyək. Çünki, Vüqar bəy, gəlin belə razılaşaq da, burada iki tərəf var. Rəsmi və qeyri-rəsmi tərəf və iki mənbə var. Rəsmi mənbələr artıq ortaya qoyubdur və mən ifadə etdiyim səbəblərdən bel bağlamıram. Demək qalır, tam bel bağlamıram. Demək qalır qeyri-rəsmi mənbələr. Bəli. O qeyri-rəsmi mənbələr də kimlər təşkil edir? Ailə üzvləri, qonşular, sağ qalan ana, bacı, uşaq varsa. Onların hər birinə biz bugün inanmıram ki, çata bilək, çünki təzid olunublar. Bəlkə də... Yox, zaten təşkili... Ona... İtiriliblər, hansı şəkildə? Deməli, müəyyənləşdirilmiş telekanallardan başqa, icazəli telekanallardan başqa bir dənə adam ora buraxılmır. Yəni, adam buraxılmır. Qaydın bu. Telekanal bu tərəfə. Adam buraxılmır. Bu baxımdan indiki halda bizim müstəqil təhqiqat aparmağımız son dərəcə çətindir.